это исторические фотографии горских евреев, живущих на территории Азербайджана. Точно так же выглядели и другие народы, населявшие Азербайджан. Все-таки, почему горские? По некоторым соображениям, это заслуга первых русских, совершивших военный поход на Кавказ. Так как, увидев людей, не отличающихся от горских народов Кавказа, но в то же время исповедующих иудаизм, русские удивленно воскликнули: «Горские евреи!» Отсюда и пошло название. Это горско-еврейская деревня Мюджихавторан в Азербайджане. В XIX веке после землетрясения в Шамаха часть горско-еврейских семей из деревни Мюджи переехали в долину Хавторан и основали эту деревню. Все население деревни составляли горские евреи. Говорили на диалекте татского языка иранской ветви индоевропейской семьи, называемом также горско-еврейским языком. Но с 50-х годов 20 века они стали покидать родные края, а с 70-х выезжать в разные уголки мира. Теперь деревни есть, а евреев нет. Мейер – единственный еврей, который не покинул родную деревню. Люди здесь жили мирные и трудолюбивые. Жили испокон веков строго по еврейским традициям, по законам суровым, но справедливым. От отца к сыну, от деда к внуку, из поколения в поколение. Стремление к постижению знаний, уважение к труду, почитание родителей и учителей, строгий семейный уклад, взаимопомощь, благотворительность и, конечно же, память об усопших и о своих корнях в целом, верность своей религии, вера в Бога. Что пользы человеку от всех трудов его, которыми трудится он под солнцем?
Bunlar hamısı bilir ama her şeyin rahmete gidiyorsan. Bunlar hamısı tezedir. Hamısı. Burada köyne yoktu. Köyne evde. Во все века евреи оплакивали и воспевали Иерусалим и молились за него. Молились, чтобы настал день, когда они смогут вернуться сюда. Теперь у Мейера такая возможность есть, но он не уезжает. Yalvarırlar Allah'a. Ondan tarih de benimle bir kardeş, uşak danıştırmıyor ki neye gelmirsin. De Petrogorsk'daki. Ant olsun Allah'a. Ya varırlar. Gitmiyorum. Geç. Daha geçseydim süfte giderdim. İkimiz de giderdik. Daha atam, anam burada toluyup gitmedim vaktinde. Şimdi de daha... Mən göz açıb burada olmuşam. Atadam, atam, anam burada olub da. Onlar da burada olub, atası, anası. Ki yola çıxmaq olmur ki. Bütün kəndi yuxarı aşağı doluydu adam. Bu yerlər ki var ha. Bu yerlər bu, hələ burada yox. Bu sahələr ki var, bunlar hamısı bizimkidir. Başqa bir millət olmayıb burada. Ancaq bizim millət olub. Adlı sanlı olub, atam da, anam da, hamısı yaxşı varlı yerlərdən idi, qismət olmadı da. В своё время здесь действовала синагога, были раввины, была еврейская начальная школа. Они придерживались сефардской традиции иудаизма. Никто точно не знает, как стали сефардами, живущие в Азербайджане около 2000 лет, горские евреи. Так или иначе, у евреев Азербайджана появлялись религиозные книги сефардского толка. Здесь начали писать псалмы и гимны сефардского канона. С приходом советской власти еврейские школы начали закрывать. В соответствии с советской антирелигиозной политикой все религиозные учреждения, в том числе и синагоги, были закрыты. Начались гонения на раввинов, а некоторые из них были арестованы и расстреляны. Мейер все это помнит. Как синагогу закрывали, как раввинов увозили. Hamısı dağıldı, hərəsi bir yana. Nam olmadı ki da ondan sonra. Hər gedirdilər Bakıda, indi Allah göstərməsin. Ölü zad olanda oradan gedib gətirirdilər. Göyçədən, Göyçədə də vardı. Göyçədə vardı, Göyçədən gətirirdilər. Olub hər şey, hər şəriət vardı, amma dağıldı da kənd. Dağıldı. 1933 avqustun 18-i ad günüdür. Rəhmətli yoldaşım elə burada olanda 3-4 il ad gününə uşaqlar hamısı gəlirdi, topalaşırdı, yeyirdi, içirdilər. O gün hər kəs öz yerinə gedirdi. Mən də ki, qalxozda şofür işləmişəm. 4 dəfə orden almışam Allah haqqı. 4 dəfə. Biri o vaxtı Lenin 100 illiyinə verdilər də ordin. O birilər də ki, qabaqçıldı, nədir, nə bilməm. 4 dənə xiri ordin almışam. Özü də ki, pastayan həyət olmuşam qalxozda. Yaxşı işləyirdim da, indi ucudə qocalmışam.
Mənim bir qardaşım var, böyük İzraildədir, 29 təvəllüddir. Biri rəhmətə getdi, 31 təvəllüd idi, yıxılıb İzraildə. Daşa dəyib başı nə olubsa, aparıb labanisə, hələ onunla da qutarıb. Sonra bacım var İzraildə, 2 dənə. Sonra da qardaşım biri də gene var orada İzraildə. O məndən balacadır. Еще в конце 19 века горские евреи установили связи с Иерусалимом и начали переезжать в Палестину. Среди евреев, живших в диаспоре, всегда было распространено сильное желание возвратиться к Сиону и в Палестину. Сион, земля Израиля и Иерусалим присутствовали в еврейской культуре и традиционных ритуалах как символы Родины. Наиболее почитаемый из всех еврейских ритуалов пасхальный седер заканчивается призывом «В следующем году в Иерусалиме». Qardaşlar da ki, şiftə getdi, biri getdi, sonra hələ yavaş-yavaş o birilər də getdilər. Mənə dedilər ki, gəl sən də, dedim, yox, mən getmirəm, oturacağım elə burada. Xaricdən, İzraildən gəlmişdim, ot bu deyə burdan idi. Mənlə hərrəndi, getdi, o Rusça danışırdı da. Axırı bir balaca var idi də, başa salırdı. Nə qədər dayandı, baxdı, hamısına. Gəlir, gələndə gəlir. Çox adamları kişi eləyib, İzrail buraxıb. Eləsi var ki, gəlir zaborun üstündən keçir, girir, baxır bura, çıxır gedir. Day demir ki, buranı saxlayan var. And olsun Allaha, hamısını dəyişdirmişəm. Bir bura qalıb təmizləməyə. Deyə görürsən, ikisi də anasıdır, atası. Bir kəndə gəlmiş, bir kəndə gedəcək, deyə tikilmiş. Nə qədər əlləş, vuruş, xeyri yoxdur. Həmsi yerdə qalır. Объясняли мне это, и все же не ясно пока мне, почему не цветы на могилы евреи приносят, а камни. Потому ли, что в жарких песках Аравийской пустыни, где в пути они гибли, цветов этих нет и в помине. Потому ли, что там, где дороги души бесконечны, увядают цветы, а вот камни практически вечны. Или в том здесь причина, что люди стремятся нередко, снявши камень с души, передать его умершим предкам. Может быть, эти камни – осколки погибшего храма, что немало веков сберегают потомки упрямо. К ним приходят потом как к стене неизбывного плача, вспоминая о том, кто уже невозвратно утрачен. А скорее в этом, возможно, основа идеи. Эти камушки – часть каменистой земли Иудеи, чтобы всюду усопшие, где бы они ни лежали, вспоминали отчизну, откуда их предки бежали. Thank you.
O sağ salamat getdi. Hələ mənə de nə qədər şey elədi ki, aç qalma ha, rəhmətlik Allah haqqı. Maşına minəndə, yola gedəndə, mərdimazlar nə tərəfirə seylədilərsə, onları güllələmək lazım idi. Hayatta biraz qışqırdım, kim gətirmişdi üstünə, uşaqlar qoymadı məni. Ki, sən sağ salama taparasan, gələnçi göndərəsən xeyrinə. Özü də qoymurlar, ey, girməyə içəri. Qoymayıblar ki, girsin, bir baxsın, görək bunun dərdi nədir, nə olur. Bəlkə bir söz deyəcəkdi, məni uyandırır, yoxsa başqa şey yox Allah'a. Bir adamın özü görmədi ki, desin ki, bir kəlmə bu, belə oldu, elə oldu, heç kəsi görməyib. Qoymayıblar içəri girməyə. O banisədədir, qoymurdur, nə bilmən, hansısın. Bir qızdı, beş oğlandı, oğlanlar da ikisi əskərlikdə, şeydədir, İzraildə. Petroburskada ikisi, biri də Bakıda. Qız da şeydədir, İzraildə. Qız sufdə gedib İzrailə, yoldaşı aparıb da ora. Onlar da şeydə olurdu, Bakıda, Göyçədən, yoldaşı Göyçəlidir. İndi oradadırlar. Uşaqları var, indi danışır ara-ara. Gəlirlər, yazda gəlib otururlar, gedirlər. Mən narazı deyiləm bunlardan, qatı varlar. Bir dənə adam deməz ki, bunlar belənçi olub. Biz elə olmuşuq ki, can deyib can eşitmişik, həməşə qardaş, ata, ana, həməşə. Bizi kimi ailə heç kəs olmayıb varlar. Hər bir ara-ara darıxır adam indi, hamısını demək olmur axı, indi darıxır, əlbəttə ki, darıxır. Və tək adam nətər olacaq? Gedirsən, çölə gedirsən, mallara aparıram, məsələ gedirəm, gətirirəm. Görürsən, gəlib görürəm ki, peç sönüb, təzədən bir də bir səhər qala, bir gün orta qala. İndi hava isti olanda qalamıram, soğuk olanda qalıram, odun qoyuram, pəstəyən axşama kimi od qalır. Hər gələndə gəlib bir-iki dən atıram, qalır od. Hə, gəlib isti çay içmirsən, xorək olmur, o nə tər olacaq? Əlbəttə ki, darıxar adam, darıxar. Bu saatda deyirlər, gəl otur bizi ilə, istəyirsən ayrı öv tutaq sən üçün, istəyirsən bizi ilə yaşa. Elə otururam özüm, yavaş yaşayırım, nə qədər yaşayaram, yaşayaram. Каждый человек в жизни проходит через свои испытания. У каждого своя судьба,
свое предназначение, а потому и свои испытания. И испытывал Всевышний Авраама, рассказывает Тора. Зачем милосердный Всевышний испытывает людей? Испытание не является наказанием, а возможностью подняться, возвыситься. Человеку представляется возможность выбора между добром и злом. В этом и есть суть испытания. Выбирая добро, человек заслуживает награды, благословения в жизни для себя и своих потомков. Мейер является единственной нитью, связывающей времена. Он единственный, кто связывает прошлое и настоящее этой еврейской деревни. И оборвись эта нитка, умрет еврейская деревня Меджихавторан. Bu mənim yoldaşımdır. Allah rəhmət eləsin. Səndən də razı deyiləm mən. Abov, Xuda rəhmət çıxı. Xuda rəhmət çıxı, abov. Kovtar, Xuda rəhmət çıxı, Xuda rəhmət çıxı. İtom, Xuda rəhmət çıxı. Binamin, Xuda rəhmət çıxı. Yusuf müəllim, Xuda törə rəhmət çıxı, Xuda rəhmət çıxı. Ha, Allah rəhmət eləsin sən, İxil. Yerin sənin, qəbirin nurla dolsun, ay İxil. Xuda rəhmət çıxı, törə. Xuda rəhmət çıxı, törə. Törəm müəllim birəy, Xuda törə rəhmət çıxı. Allah sənə rəhmət eləsin. Biz üçün müəllim olmuşsan sən. Allah rəhmət eləsin səni. Allah rəhmət eləsin səni. Allah rəhmət eləsin. Baba, törə Xuda rəhmət çıxı, can baba. Xuda rəhmət çıxı törə. Dəday, törə Xuda rəhmət çıxı. Hamı ölənlərə Allah rəhmət eləsin. Ибо что будет иметь человек от всего труда своего и заботы сердца своего, что трудится он под солнцем? Мен он үчін жетмедім ки, атам, анам бурдады, Turlayıb gedə bilmədim, getmədim. Hamı getdi, mən qaldım burada. Mən onları turlayıb getməyəcəm. İndi arada da yoldaşım rəhmətə getdi. İndi qalmışam tək. İndi Allah, Allah da təkdir. Allah özü kömək olacaq. Allah o gedənlərə də kömək olsun. Ölənlərə də Allah rəhmət eləsin. Allah hamıya can sağlığı. Malakei yo
Ben...